Hər vaxtınız xeyirli olsun, Ülvi Əmlakın səviyyəli izləyiciləri. Sizə Hövsanda möhtəşəm bir həyət evimizi təqdim edirəm. Hörmətli izləyicilərimiz, bu evi bir müddət bundan qabaq sizə təqdim eləmişdim. Müəyyən səbəblərdən evin satışı saxlanılmışdı. Evimiz təzədən satışa çıxır. Evimiz yerləşir Hövsanda, qəsəbədə Ballı marketlə üzbəyüz neft şirkətinin işlərinə verilən torpaqlar deyilən yer var orada. Sokarın torpaqları deyirlər. 4 sotda 2 mərtəbə 5 otaqdan ibarətdir. Kupçalıdır. Bu bizim həyətimiz. Həyətə rahat şəkildə maşın daxil ola bilir. Qaz, su, işıq fasiləsizdir. İstilik sistemi kombidir. Evimiz Ballıya çox yaxın ərazidə yerləşir. Burada bizim bağımız. Həyətdə bir neçə növ meyvə ağacları var. Evin sağına, soluna, arxasına keçməyə standartlara uyğun hamısında məsafə saxlanılıb. Hörmətli izləyicilərimiz, evimizin mərtəbə arası monolitdir. Dediyim kimi, buradan da arxaya keçməyə yer var. Hər tərəfi yaşayış olan evlərdir. Demək olar ki, Hövsanın ən səviyyəli yeridir. Hövsanda yaşayan hər kəs istəyər ki, burada belə bir ev olsun. Daha doğrusu, burada evi olsun. Binalara çox yaxın məsafədə. Daxil olduq evimizə. Evimizə daxil olan kimi, bura bizim dəhlizimiz. İlk öncə başlayaq qonaq otağından. Qonaq otağımız hədsiz dərəcədə geniş. Doğrudan da təmirə söz ola bilməz. Burada mətbəximiz yerləşir. Mətbəx mebeli qalacaq. Təmir öz sözün deyir. Burada bizim sanitar qovşaq hamam yerləşir. Burada bizim hamamımız. Duşavay kabinan yeri saxlanıb, patolog asma tavandır. Sanitar qovşaq. Bura pilləkənin altı qradovka kimi istifadə olunur. Pilləkənimiz meşə ağacından yığılıb. İlk öncə deyim. Yəni, çəkilişdən açıq aydın görsənir. Şam ağacından yığılmayıb, meşə ağacından yığılıb. Qalxaq ikinci mərtəbəyə. Dediyim kimi, mərtəbə arası monolitdir. Bura bizim bir otağımız, uşaq otağı. Bura ikinci mərtəbədəki yataq otaqlarından biri. Bura digər otaq ikinci mərtəbədəki. Bura isə ikinci mərtəbədəki yataq otağı. Yataq otağının içində də hamam var. Yəni, evin təmirinə, tikintisinə söz ola bilməz. Yəni, burada yaşayan adamlar evi tikirsə, deməli, səviyyəli bir ev tikir. Təmirində, tikintisində heç bir şey əsirgəmir. Dediyim kimi, evin satışı bir müddət saxlanmışdı, təzədən satışa çıxdı. Mərtəbə arası monolitdir. Qaz, su, işıq fasiləsizdir, istilik sistemi kombidir. Evin tikintisinə söz ola bilməz. Evin üzü Ballıya tərəfdir. Yola çox yaxın yerdə yerləşir. Bağçası, hər tərəfi məsafəsi öz yerində. Pəncərələr hamısı kare sinividir. Türk materialından yığılıb. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsan Ballı marketə yaxın ərazidə neft şirkətinin işlərinə verilən torpaqlarda 4 sotda 2 mərtəbəli 5 otaqlı mərtəbə arası monolit olan kupçalı həyət evi satılır. Qiymət 247.000 manat.